Salam əzizləyicilər və hörmətli müştərilər. Yeni Yasamal Jasmin Parkda ilkin ödənişlə içi dolu əşyalarla birlikdə çox gözəl bir mənzil təqdim edirəm sizə. Ümumi sahəsi 72 kvadrat metrdir. 2 otaq studiya tipli bir mənzildir. Hal-hazırda yataq otağı hissəsindəyik. Zövqə uyğun olaraq çox gözəl remont olunub və gördüyünüz bütün əşyalar, təbii ki, şəxsi əşyalar, aksesuarlar çıxmaq şərti ilə mənzildə hər biri qalacaq və əşyalar demək olar ki, yenidir, çox az istifadə olunub, yəni mənzildə çox az yaşayış olunub. İlkin ödəniş əşyalı formada 65 min manatdır və aylıq ödənişi yalnız 8 ili qalıb mənzilin 1165 manat ödəmək şərti ilə mənzilə sahib ola bilərsiniz. Bura mənzilin giriş qapısıdır, giriş hissədə belə bir yazı stolu deyək ki, belə bir yuşə hazırlanıb. Daha sonra mebellər təbii ki yığılıb və giriş hissədən daxil olursunuz. Belə bir şkaf yığılıb, giriş hissədə qapı, bu hissədə yataq otağı hissəsi və daxil olur keçirib bu hissəyə. Burada bir qardrob yığılıb, bura sanitar qovşaq hamam otağı hissəsidir. Qardrob kifayət qədər genişdir, yəni dərinliyi var. Sanitar qovşaq hamam otağı formada kifayət qədər genişdir yenə. Daha sonra keçidirik. Bura mətbəx studiya hissəsidir. Gördüyünüz bütün əşyalar saxlanılır. Mətbəx mebeli bu hissəni istəsəz götürə bilərsiniz. Nəyə görə? Çünki sizə göstərəcəm. Burada bir soyuducumuz var. İki tərəfdən balkon var. Həm yataq otağında, həm burada. Və mətbəx hissəsi burada yeni yığılıb. Gördüyünüz formada dizaynla yığılıb. Yenidir. Yəni bir ay olar ki yığılıb bu formada. Yəni bu hissədə olan mətbəx mebeli artıq götürə bilərsiniz. İstifadə edilmir. Yəni, formada burada artıq TV stendinizi yığıb studiya formasından istifadə etmək olar. Bir dakika edirəm, yeni yasamal Jasmin Parkda 65 min manat ilkin ödəniş, aylıq 1165 manat, 8 il ödəmək şərti ilə çox təcili düşmə bir mənzildir, içi dolu əşyalarla birlikdə. Ətraflı məlumat üçün səhifədə qeyd olunan nömrələrinə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər.